Bu həftə məktəbdə nə öyrəndin? Bizdə bu yarım il başa çatdı və mən bunu başa düşdüm ki, fizika qorxduğum qədər də çətin deyilmiş artıq. Mən bu həftə daha çox məktəbdə dünya görüşümü artırdım. Biologiya, coğrafiya, tarix kimi elmlərdə, məsələn biologiyada heyvanlarla bağlı necə tənəffüs edirlər, bu barədə məlumatlar öyrəndim. Coğrafiyadan isə atmosferin təzyiqi ilə bağlı məlumatlar öyrəndim. Tarixdə isə keçmiş Azərbaycan dövlətləri haqqında məlumatlar öyrəndim. Bu həftə mən məktəbdə coğrafiyadan biz layihə eləmişdik. O layihədə biz hər planet haqqında məlumat yığırdıq. Biz o planetlərdə məlumat yığaraq planetlər haqqında çoxlu məlumatlar öyrəndik. Riyaziyyatdan təzə mövzu keçdik, koordinat sistemləri idi. Onun haqqında daha geniş məlumatlar topladıq. Bu həftə məktəbdə riyaziyyatdan düzbucaqlı koordinat sistemini, ingilis dilindən bir çox yeni sözləri, tarixdən Manna dövlətini, Azərbaycan dilindən qoşmaları öyrəndik. Bu həftə biz heç nə öyrənmədik, çünki bu həftə əsasən BSG-lərə hazırlaşdıq, BSG yazmalı olduq. Sadəcə təkrar etmişik dərsləri. Mən bu həftə məktəbdə öyrəndim ki, imtahan zamanı, yəni KSG, BSG yazarkən həyəcanlanmamağa və yaxud otaqda gəzən müəllimlərdən qorxmağa ehtiyac yoxdur. Çünki onlar bizim xeyrimiz üçün edirlər. Bu həftə məktəbdə dərs öyrəndik, BSG yazdıq. Bu həftə məktəbdə nə öyrəndim? Mən bu həftə məktəbdə BSG yazdıqdan sonra bilmədiyim sualları araşdırdım, ingiliscə bilmədiyim sözləri öyrəndim və tarixdən yeni mövzu keçdik. Bu həftə mən informatikadan 2-li, 10-lu, 8-li, 16-lı say sistemləri haqqında öyrənmişik. Biologiyadan toxumların və bitkilərin yayılması haqqında öyrənmişik. Tarixdən Səlcuqlar dövləti haqqında öyrənmişik. Sonra BSG və KSG-yə hazırlaşmışıq.